Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin oxucusu Səfərova Aytəkin. Mən bugün balaca dostlarımıza Cəsarət Piroqu adında nağıl danışacağım. Günelin anası evə gələcək qonaqlar üçün mətbəxtdə hazırlıq işləri görürdü. O Günel'dən soruşdu. Qızım, mən piroq üçün lazım olan ərzaqları hazırlamışam. Sən onları qarışdıra bilərsən? Ana, mən hələ balacayam, bacarmaram, deyə Günel cavab verdi. Anası bu dəfə soruşdu. Yaxşı, bəs heç indiyə kimi onları qarışdırmağı sınamısan? Günel dedi. Xeyr, ana, heç sınamamışam. Anası gülümsəyərək, bəs onda ərzaqları qarışdıra bilməyəcəyini hardan bilirsən? Bir cəhd elə, deyib mikseri Günelə uzatdı. Sonra nələri etməli olduğunu ana bir-bir izah etdi. Günel hazırladığı piroqu çox gözəl və dadlı alındı. Günelin anası isə qonaqlara belə dedi. Bu piroqun adı cəsarətdir. İstəsəniz Günel sizə hazırlama qaydasını deyə bilər. Əziz dostlar, siz evdə qalaraq maraqlı nağıllar oxuya bilərsiniz və buna görə öz dil qabiliyyətinizi və oxuma qabiliyyətinizi genişləndirə bilərsiniz. Evdə qalaq, sağlam qalaq.